Sentyabrın 28-də ikinci Fəxri Xiyabanda və Şəhidlər Xiyabanında Cəmşid Naxçıvan Qadına Hərbi Liseyin məzunu, Bakının Xətai rayonundan olan şəhid leytinant Elvin Azadoğlu Şükürlünün anım günü keçirilib. Xətai rayon İcra Hakimiyyətinin başçısı Rafiq Quliyev, Milli Məclisin deputatları Vüqar Rəhimzadə, Pərvanə Vəliyeva, Müdafiə Nazirliyinin Xətai rayon ictimaiyyətinin nümayəndələri, 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçıları, Elvin Şükürlünün xidmət etdiyi hərbi hissənin zabitləri və ailə üzvləri qəhrəman zabitin məzarını ziyarət edib, şəhidin ruhuna dualar oxuyublar. Xətai rayon İcra Hakimiyyətinin başçısı Rafiq Quliyev çıxış edərək, şanlı ordumuzun böyük qəhrəmanlıq göstərərək 44 günlük vətən müharibəsində mənfur düşməni məğlubiyyətə uğradaraq ölkəmizin ərazi bütövlüyünü bərpa etdiyini bildirib. Onun sözlərinə görə, milli dövlətçilik tariximizdə və xalqımızın yaddaşında əbədi yaşayacaq şanlı zəfər, xalq, ordu, iqtidar birliyi, müzəffər ali baş komandan, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin qətiyyətlə həyata keçirdiyi siyasətin nəticəsində qazanıldı. Rafiq Quliyev ölkəmizdə şəhidlərin xatirəsinin daim əziz tutulduğunu, şəhid ailələrinə dövlət səviyyəsində diqqət və qayğı göstərildiyini vurğulayıb. Milli Məclisin deputatı Vüqar Rəhimzadə çıxışında qeyd edib ki, 44 günlük 2-ci Qarabağ müharibəsi dövlətimizin başçısı Müzəffər Ali Başkomandan İlham Əliyevin qətiyyəti, rəşadətli Azərbaycan ordusunun gücü, qüdrəti, xalqımızın dəmir yumruq şəklində birliyi sayəsində Azərbaycanın hərbi və siyasi qələbəsi ilə başa çatdı. Bu qələbəni bizlərə yaşadan şəhidlərimizin əziz xatirəsi xalqımızın qəlbində və yaddaşında əbədi yaşayacaq. Xalqımız bu zəfəri bizə yaşadan möhtərəm prezidentimiz Müzəffər Ali Başkomandan İlham Əliyevə, rəşadətli Azərbaycan ordusuna minnətdardır. Elvinin qəhrəmanlıqları mənim üçün bir ömür yaşayacaq. Onun xatirələri mənimlə bir yerdə yaşayacaq. Hələ də dostlar, tanışlar və yaxud da yeni məni tanıyanlar Elvin də deyir, Elnur da deyir. Mən həmin o iki adı, Elvini də, özümü də yaşadacağımı söz verirəm. Milli Məclisin deputatı Pərvanə Vəliyeva bildirib ki, vətən müharibəsi xalqımızın kimliyini, Azərbaycan dövlətinin gücünü təsdiqlədi, nüfuzunu artırdı. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin sərkərdəliyi ilə rəşadətli ordumuz işğalçı Ermənistan üzərində möhtəşəm qələbə qazandı. Ali Başkomandanımızın düşünülmüş strategiyası, siyasi iradəsi və qətiyyəti sayəsində ordu ilə xalqın sarsılmaz birliyi təmin olunaraq qazanılan tarixi zəfər heç vaxt unudulmayacaq. Çıxış edən hərbi ekspert ehtiyatda olan polkovnik Şair Amaldanov vətən üçün igid zabitlər tərbiyə etdiklərinə görə şəhidin valideynlərinə minnətdarlığını bildirib. Qeyd edib ki, şəhidlərimizin ruhu şaddır, torpaqlarımız işğaldan azad olunub, ərazi bütövlüyümüz bərpa edilib. Və mən deyərdim ki, 27 sentyabr həmən o şanlı tarixin yazının birinci səhifəsi idi və bugün də Elvinin şəhidliyə şəhidlik zirvəsinə ucalan bir gündür. Bütün şəhidlərimizə rəhmət eləyirəm, yaxınlarına səbir diləyirəm. Bizim qazilərimiz var, sağlamlığını itirənlər var döyüşlərdə, onlara can sağlığı, bizim veteranlar var, onlara uzun ömür və bütün sahələrdə uğurlar arzulayıram. Xətai rayonundakı 221 nömrəli məktəbin şagirdləri vətənə, şəhidlərə həsr olunmuş şeirlər səsləndiriblər, şəhidlərin ruhuna dualar oxunub. Həmçinin şəhidin xatirəsinə ehsan süfrəsi təşkil olunub. Allah rəhmət eləsin.